Aq kəsmə meditasiyası ilə başlayarkən zəhmət olmasa nə rahat edilməyəcəyin, rahat olduğun bir yerdə olduğundan əmin ol. Oturaraq və ya uzanaraq edə bilərsən bu meditasiyanı. Hansı səninə daha rahat hiss etdirəcəksə. Burda diqqətli olma olmağını istədiyin məqam əllərin üst üstə olmasın. Əgər oturmusanssa, ayağı ayağının üstünə atma. Uzanmış vəziyyətdəsənsə, əllərini tavana baxacaq bir vəziyyətdə iki yanına qoya bilərsən. Əllərin sərbəst olsun. Döclərini yum İndi burnundan dərin nəfəslər almağa başla. Burundan aldığın nəfəsləri ağzından verəcəksən. Burnundan dərin bir nəfəs alırsan. və ağzından verirsən aldığın nəfəsi. Bu bağ kəsmə meditasiyasının yaşadığın çıxılmaz vəziyyətlərdən qurtulmaq üçündür. Əgər sən keçmişin bağlarından qopa bilməsən, irəliləyə bilməzsən. Bəlkə xəyal qura bilərsən, xəyallarına qovuşa bilərsən, amma keçmişdən tamamilə azad olmamsansa çıxılmaz vəziyyətlərə düşərsən. Və yaşadığın şeylər sənə keçmişi xatırladır. Çünki keçmişdə yaşadıqlarından özünü qoparmamısan. Sən keçmişdə yaşadıqlarından almalı olduğun dərsi alana qədər həyat oxşar hadisələri fərqli insanlarla sənə yaşadır. Buna görə də xahiş edirəm. Hal-hazırda bütün varlığınla bu meditasiyaya diqqət yetir. Keçmişdə yaşadıqların hal-hazırda ağlına gəlməsin. Oturduğun yerlə və ya uzandığın yerlə olan təmasını hiss et. Nəcis bir otaqdasam. Ya da bir otaqdasam mı? Olduğun yerdə sərinlik varmı? Ətrafdan səslər gəlirmi? Sənin diqqətini dağıdacaq hər hansı bir şey varsa, şübhəsiz ki, diqqətini hal-hazırkı ana çəmləyə bilərsən burnundan nəfəs aldığın, ağzından verdiyin nəfəslərlə hal-hazırkı ana diqqətini verə bilərsən. Bu çalışma bitəndə yeni bir səhnə olacaq. Bunun fərqində olaraq bu çalışmanı etməyini istəyirəm. İndi dediklərimi mənim ardımca təkrar edə bilər və ya sadəcə dinləyə bilərsən. Hal-hazırda bütün həyat enerjimi özümə gətirirəm. Öz mərkəzimdəyəm. Nə? Gələcəyi düşünürəm. Nə də keçmişdə yaşadığılarımı düşünürəm. Hal-hazırda mənim burdakı varlığıma qatqısı olmayan heç bir şeyin ətrafımda olmasına icazə vermirəm. Bu çalışmanın mənə ən yüksək səviyyədə şəfa olmasına niyyət edirəm. Və bütün möcüzə frankanstlarına şuur altını açıram. Allahın bütün şəfası ilə bağlantı qururam. Bu meditasiya boyu mənə hər şey kömək olacaq. Bunu bilirəm. Hal hazırda Həyatı bütün mükəmməlliyi ilə yaşaya bilmək, m-sənə lazım olan bütün enerjilərin günəş şığından aldığını xəyal et. Günəşdən aldığın enerjilə içində sənə yük olan bütün hadisə və insanları günəşin köməyi ilə çölə çıxaracaqsan. Günəş işığının içinə dolduğunu xəyal et. Və o günə şığı içində sənə yük olan, sənə sıxıntı verən, səni utanmış hiss ettirən, səni dəyərsiz, aldadılmış hansı pis duyğunun hiss edirsə, içinə dolan günəş işığı bunların hamısını səndən toplayır və hal-hazırda sarı iş bir işığın bütün bədənində gəzinərək və ən sonunda ürəyində yığılıb qalmış bütün sıxılmış duyğuları alaraq sənin bədənindən qara bir işıq süzülməsi kimi Sənnə yavaş-yavaş uzaqlaşdığımı xəyal et. Günəş səndən yığıdığı, səni aşağıya çəkən, sənə təsir edən, səni pis hiss etdirən bütün hadisələrin, insanların səndən aldı. Bunların səndə yaratdığı duyğuları, təsirləri aldı. Bunların hamısını yandıraraq kainatın qara dəliyinə yolladı. Hal-hazırda səni dərinlərə çəkən bütün hadisələr, bütün insanlar, bütün hər şey külə dönərək yox olur. Bağkəsmə meditasiyası üçün lazım olan bütün gücü, enerjini köməyi sənə verir. Hal-hazırda bu bağ kəsmə meditasiyası üçün anam, atam, ana tərəfim, ata tərəfim də bütün kainat sənə kömək edəcək. Hamısı sənin arxandadır. Hamısı Sənin pis duyğulardan azad olmağın üçün sənə kömək olacaq. Ana-ana, atana və ya ailəndəki birinə hirsli ola bilərsən. Əgər belə şeylər ağlına gəlirsə, xahiş edirəm hal-hazırkı anda olduğunun fərqinə var. Bəli. İndi dərin nəfəs almağa davam edirsən burunundan aldığın nəfəsi ağzından verməyə davam et. İndi səndən keçmişdə səni ən çox incidən hadisəyə getməyini istəyirəm. Sadəcə bir dənə hadisə seçəcəksən. Sənə ən çox həyatda təsir edən o hadisəni xatırla passage İndi bu hadisəni yaşadan insan başındadır. Bağını kəsmək istədiyin, bağ kəsmək istədiyin insan sənin qarşındadır. Bu insanı sənə yaşatdığı hadisəni yaşadığın hadisəni uzaqdan bir gözlə baxaraq izlə. Hal-hazırda şuurun yüksək səvarsan. Şuurun yüksək sə keçmişdəki hadisəni izləyirsən. Hal-hazırda bütün olgunluğun və təcrübələrinlə o ssenarini gör o amma zehnində yaşa. Hal-hazır ki ağlınla o hadisəni təkrar yaşasan, necə davranardın? Bu haqqda düşün. Və əgər o zaman söyləmək istədiyin, etmək istədiyin bir şey varsa, Və o zaman bunları edə bilməmisənsə, hal-hazırda onları deyə bilərsən. Mən səni gözləyirəm. Biraz da gözləyirəm. Ağlında demək istədiyin, deyə bilmədiyin nə varsa, onlarını o insana de. Hal-hazırda onunla sonuncu danışmağın idi. Onunla bu sonuncu danışmağındır. Onun səndə yaratdığı bütün neqativ təsirləri qoparacaq və ondan azad olacaqsan. Bir azdan Çox az qaldı. İndi ana qayt yaşadığın hadisəni zehnində düşünməyə dayandır. Ssenarini dayandır. Hal-hazır ki, andasan dərin nəfəslər alaraq o anı zehnində bitir. İndi o sənə pis hiss ettirən hadisə və ya insanla aranda bir bağ olduğunu düşün. Sən hal-hazırda o insanla olan bağını kəsə bilməsən, daha doğrusu kəsməyi seçməsən o insan səni dayanmadan geriyə çəkəcək və sən irəliləyə bilməyəcəksən buna görə də öz yaxşılığın üçün o bağı kəsməlisən o bağ necə nice bir bağdır xəyal et qalındır yoxsa incədir qalın bir kəndir kimi idi yoxsa incə bir ipdir Necədir? Hər hansı bir də onu kəsmək üçün sənə nə lazımdırsa, onu nə ilə kəsə bilərsənsə, o ehtiyacın olan qayçını və ya daha iti olan bir mişarı hər nə ilə kəsəcəksənsə, onu sənə verəcəm. Və sən o bağı kəsəcəksən. Özünü hazır hiss etdiyin anda o bağı kəsə bilərsən. Əgər kəsməkdə çətinlik çəkirsənsə, kəsməyə kömək olacaq fərqli bir şey verə bilərəm. Və ya mən sənə kömək edə bilərəm. bəli hal-hazırda kəsə bildin artıq o insanla aranda səni ona bağlayan heç bir bağ yoxdur artıq bu andan etibarən yaradanın bütün dəstəyi ilə hər şeysə hər kəs sənin yanındadır bütün olanlar şəfaya qovuşur indidə ki əndə ki sənə olduğun kimi görürəm və qəbul edirəm mənə hər nə yaşatmışansa bütün pis duyğulardan özümü azad etdim öz yaxşılığım üçün keçmişə qayıtmayacam almalı olduğum dərsi aldım və hal-hazırda özümə möcüzələrlə dolu bir həyat yaratmağa hazıram. İndi o keçmişdəki insan və ya hadisəni boşaltdığın bütün enerjilər sənə geri gəlir. Zamanında səni qeyriyyə çəkmiş, səni irəliləmənə əngəl olan bütün enerjilər sənə geri gəlir enerjilər gəldikcə enerjini artır. Bu yaşanandan almalı olduğun dərsi aldın. Bu zamandan etibarən bütün həyat enerjin səninlədir. Öz mərkəzindəsən. Artıq həyatında səni keçmişə çəkən bütün adətlərdən və ya insandan əlaqəni qopardın burunundan dərin bir nəfəs alaraq artıq keçmişin səndə yaratdığı bütün ağırlıqlardan azad olduğunu hiss etməyini istəyirəm. Gözünü açdığın andan etibarən sənin üçün yeni bir həyat başlamış olacaq. Bunu bil ki, sən keçmişdən azad oldun və artıq yeni həyatına yeni qədərini yazmağa hazırsan. Hazır olduğun zaman gözlərini açaraq meditasiyanı sonlandıra bilərsən. Çox gözəl. Meditasiyanı müvəffəqiyyətlə, başarı ilə tamamladın.